Bugün udmalıydı, qələbəyə layiq idi. Bıraxdığımız qoldakı təsadüfi bir qol idi. Ani diqqətsizliyə bıraxdıq. Amma önəmli olan yəni ki, qələbədir. Şükürlər olsun, onu qazandıq. Artıq oyunu unudub, qarşıdakı Azərbaycanla oynayacağıq. Qəbələ sanki öz evində oynayırdı. Yəni rəqibdən belə oyun gözləyirdi. Əsas olaraq biz bu oyuna həm yaxşı köklənmişdik, həm də ki rəqibi yaxşı təhlil eləmişdik. Ona görə bilirdik Inter bu sxemdə çox güclü oynayır və onlara boş müdafiəni yəni ki müdafiəçilərin oyuna başlamasına icazə vermək olmaz. Bu cəhətdən biz onları yəni hər tərəfli bağladığımıza görə oyunumuz deyərdim ki yaxşı alındı. Adlıca 4 oyundur qəbələ qələbə qazanır. Bir görürəm ki, ara komanda öz oyuncu oldu. Yox, bu dəqiqə yəni ki, biz nəticə haqqında ancaq onun fikirləşirik. Hər oyuna qələbə yəni ki, qələbə qazanmağına çıxırıq. Əlbəttə ki, rəqiblərimizdən kimdənsə xal itirsə bizim üçün əlavə üstünlükdür. Amma yenə də tam olaraq nəticə üçün oynayacağıq. Çünki hələ qarşıda oyunlar var, çətin oyunlarımız var. Boşalmaq olmaz, sona qədər mübarizə aparmalıyıq ki, ən azından Avrokubokda nəticə qazanaq. Kubokda da nəticə qazana bilmədik. Ümumiyyətlə, bundan sonra iddialar nədən ibarət? Kubokda da deyərdim ki, yəni bəxtimiz gətirməz sadəcə olaraq. Oyunu təhlil edəndə də göründü ki, yəni ki, Smurf o qədər layiqli deyildi yəni ki, keçməyə. Amma onlara uğur arzu edirəm. Artıq keçiblər, Qarabağ oyunları uğur arzu edirəm. Amma yenə deyirəm, artıq hər şey qaldı keçmişdə. Bütün fikrimiz çempionatadır. Maksimum nəticə qazanmağa çalışacağıq. Ən azından Avrokubokda yollanaq. Çempionatda fasilə yaranır. Yəni qəbələ də artıq qələbələr qazanır. Yəni belə olan halda adətən belə deyək, komanda yaxşı formada olanda çempionatda fasilə yaranda mənfi təsir göstərir komanda. Bu məqam yəni sizin narahat eləmir qəbələ. Biz yəni ki, bundan sonra istirahat olacaq, fasilə yaranacaq. Məncə əksinə bu komandaya xeyir olacaq. Çünki 3 gündən 4 günə bir oynardı. Futbolçular da hiss olunur ki, yorğunluq var idi. Ən əsas odur ki, psixoloji dincəlməlidir komanda. Bundan sonra artıq məncə hər şey yaxşı olacaq. Çünki artıq komandada inam var. 4 oyundur, maşallah qələbə qazanır. Məncə hər şey qaydasına düşəcək, vaxt keçəcək.